Dikkat ekrana başladı indi. Show business'e farklı bakış var. Haberiniz olsun olup bitenden. Magazin Plus'tan yeni haber var. Magazin Plus'tan yeni haber var. ARB televiziyasında hər birinizi xoş gördük. Magazin Plus bu həftədə çox maraqlı, özəl və fərqli xəbərlərlə qarşınıza gəldi. Magazin Plus, Evoria tikinti və inşaat materialları dükanının xüsusi sponsorluğu, Saf Travel'ın və Tural Avtoservis 023-ün sponsorluğu və mən Zümrüt Şahovanın təqdimatında başladı. İlk öncə anonslarımız. Çox özəl xəbərlərimiz var. Hem sen kasetini götürüp maşından atacağım diye de kulak vereceğim sana. Dünyaya istedadlı da olmaq lazımdır. Tacir Şahmalıoğlu şou əhlini başına yığıb oğluna toy etdi. Aldım onu sizden. Asif Kərimovun 60 illik yubiley konsertində nələr baş verdi? Mən sənətkar üçün hansısa bir işi bir qəpiksiz görərəm, sənəti olmayan 100 min versə də o işi görmərəm. Başına dönərəm. Bütün bunlar birazdan Magazin Plus'ta. Kafeler, metlaklar, kermogranitler. Hamam dersleri. Aksesuarlar. Işıklandırma avadanlıkları. Duş kabineleri. Her renkte pilleler. Növ boyalar. Şamlar, şamdanlar. Mətbəx üçün hər cür kranlar. Elektrik generatorları. Bunların hamısı Evoria mağazasında. Tural Avtoservis 023 15 ildən çoxdur ki, sizin xidmətinizdədir. Tural Avtoservis 023-ün xidmətlərini sizə təqdim edirik. Avtomobillərin diaqnostika olunması, alqı-satqı zamanı ümumi KT olunması, mühərriklərin yığılması, sürətlər qutusunun təmiri, elektrik işləri, kondisionerə qaz və yağ vurulması, injektorların yuyulması, silindirlərin yoxlanılması, əyləc-dirklərinin yoxlanılması və yonulması, alışma şamlarının yoxlanılması, beyin blok təmiri və proqramlaşdırılması. Saf Travel MMC 12 ildən artıq təcrübəyə malik peşəkar turizm şirkətdir. Rəhbər Samirə Mirzəyevanın uzun illik təcrübəsi və peşəkar idarəçiliyi sayəsində Saf Travel minlərlə turistin etimadını qazanaraq Azərbaycan Turizm Assosiasiyasının rəsmi üzvlərindən biri seçilib. Saf Travel'da daxili və xarici turların təşkili üzrə peşəkar xidmət göstərməklə yanaşı, aviabiletlərin bronlaşdırılması və transfer xidmətləri də təqdim olunur. Şirkət Schengen vizaları daxil olmaqla viza dəstəyi xidmətləri də həyata keçirir. Xaricdə təhsil proqramları üzrə müraciətlərə də müştərilərə dəstək verilir. Onu da qeyd edim ki, Saf Travel'da daxili kredit də səyahət edə bilərsiniz. Peşəkar komandamız hər bir səfərin rahat və unudulmaz keçməsi üçün çalışır. Saf Travel MMC səyahətinizi peşəkarlara etibar edin. Gəncə Dövlət Filarmoniyasında xalq artisti, bəstəkar Aygün Səmədzadənin konserti baş tutdu. Ölkənin sevilən, tanınan sənətkarları həmin konsertdə möhtəşəm proqramla çıxış etdilər. Yenə belə tamaşaçılarla görüşdük.
mən Oğlaq bürcüyəm və Oğlaqlar həmişə harasa bir məqsəd qoyurlar qarşılarına və ora çatmaq üçün gedirlər. Mən də ildə bir neçə dəfə öz qarşıma belə məqsədlər qoyuram və onlara doğru gedərkən özümü həm işdə, həm istirahətdə hiss edirəm. İndi hərdən öz mahnılarımı ifa eləyirəm. Fikirləşirəm ki, kəşki mən bunu 20 il əvvəl eləyərdim, amma onda da müğənnilər uduzacaqdı. Çünki mahnılarımın çoxunu onlara verməyəcəkdim. Bir sevdasan kurtulmaram, yollarında seher akşam gözlerime. Bizim təqdim etdiyimiz musiqi dinləyicisinin çoxalmasını istəyərdim. Güldüm deyip durdum, niye gelmedin? Bağrımdan her bir ufak yaradan, benim gömşem gümüş bahar olmadan. Bugün bu konsertdə əgər hər şey yolunda getsə, bir 31 32 əsər səslənəcək. Bu torpağa sevgisinden söhbə taşı, yağış yağır bu şəhəri, gözlərindən yuxu qaçır. Azərbaycanın ən gözəl səsləri bugün buradadır. Hətta elələri var ki, dəvət eləməmişəm. Eləsi var, keçən konsertdə olub bura fərqli bir komanda ilə gəlmişik. Amma mənim üçün fərqi yoxdur əsərlərimin. Hamısı mənimdir, hamısı mənim evlatlarımdır. Onları oxuyanlar da mənim evlatlarımdır. Azərbaycan musiqisinə o qədər dəyərli incilər bəxş eləyən ürək adam, sevgi adam, musiqi adam. Mənim əzizim, dostum, sirdaşım Aygün Səmədzadənin gözəl günüdür. Mən onu təbrik edirəm və bilirəm ki, bugün möhtəşəm bir gün olacaq. Bakıdan bura gəlib çıxmışıqsa, demək ki, bizim könlümüz xoş olacaq. Elə belə gəlmək olmur da. Biz də öz növbəmizdə sevimli sənətkarımıza uğurlar arzu edirik. Təşəkkür edirik. Bütün ifaçılara uğurlar arzu edirik. Uğurlu olsun. Aygün xanımı təbrik edirik. Gözlerinden bir çatallar yaş dökülse yağmura koy İslam gözyaşında bu gece saçlarından bir tel kopar rüzgara bu bayramda senden mənə hediye. Azərbaycan mədəniyyətində olduğuna görə təşəkkür edirəm. Çünki doğrudan da əsl musiqi sevərlərin bəstəkarıdır Aygün Səmədzadə. Altı 7 konsertinin aparıcısı mən olmuşam. İstər Bakıda, istər regionlarda. Gəncədə isə artıq ikinci konsertimizdir. Birinci konsertin ümumiyyətlə ideya müəllifi mən idim. Bakıda oturmuşduq kafedə, kofe içirdik və birdən dedim ki, Aygün, bəlkə deyirəm, Gəncədə sənin konsertini təşkil edək. Bu bir il bundan əvvəl olan konserti. Dedi, bilmirəm, orada istəyərlər, deyirəm, sənin üçün ölürlər orada. Mahnılarını çox sevirlər. Və eləcə o konserti təşkil elədik keçən il və ayağımız da yüngül oldu. Sonra Aygün xanımı təyin elədilər Filarmoniyanın müdürü və bugün artıq ev sahibliyi eləyir. Aygün xanım elə bir deyir, o dəryadır ki, biz sənətçilər o dəryadan bir damlanı da deyir. Nə götürsək qənimət bilirik. Çünki elə bir sehri, elə bir mahnılarının dərinliyi, elə bir qüvvəsi, cazibə qüvvəsi var ki, məncə onun cazibəsinə düşən sənətçi, əgər əlbəttə ki, əsl sənətçi musiqidən söhbət gedir, musiqiçidən söhbət gedir, o cazibənin təsiri ilə, belə deyək, birinci özü deyir, o cazibəyə bulaşır.
Tanınmış musiqiçi Asif Kərimovun 60 illik yubileyi keçirildi. Yubileydə bir çox mahnılar, ifalar səsləndi və eləcə də ən tanınan simalar həmin konsertdə iştirak etdi. Magazin Plus'tan yeni haber var. Heydər Əliyev sarayında tanınmış musiqiçi Asif Kərimovun 60 illik yubileyinə həsr olunmuş konsert proqramı keçirildi. Konsert proqramında musiqiçinin yaradıcılığında mühüm yer tutan əsərlər ifa edilib. Bu dərəcəyə gəlib çıxmağı, böyük sənətkar olmağı, bu videoda görmüşdük. Nə boyda sənətkarlarla oturduruq, nə boyda sənətkarlarla işləyib. Bizim də çox yoldaşlığımız olub bir yerdə. Ona görə sizin söhbətlə vaxtımdan çünki maşallah oxuyanlar da oradadır, qəşəng feyzə olacaqsınız. Mən bir cavanlıq yazılır mahnısı, cavanlıq mahnısı. Onu biz çatdıra bilmədik. Biz nə məşğul gələ bildik, nə də belə bildik. Yəni də bir qovza zümzümə eləyən mahnısı da. Səni mənə müsaad edin, hicran aldı cavanlıq, saçlarımı mavi görəndə, fikrət aldı Məndən olsaydı valla bu konsert olmazdı. Mən heç vaxt özüm üçün heç nə eləməmişəm. Bu yenə də təşəkkür edirəm İlham Qasımova, Heydər Əliyev Sarayının direktoru İlham müəllimin tərəfindən gələn bir təşəbbüsdür və sözsüz ki, müğənnilərlə də ona dəstək oldular ki, hə, eləmək lazımdır. Ona görə də bugün bu konsert olacaq və ilk öncə elə sizlərə təşəkkür edirəm ki, bunu belə işıqlandırırsınız. Çünki media olmasa sözsüz ki, bizim əməyimizdə işıqlanmaz və xalq bunu görməz. Qoymağı bacarmış şəxslərin əksəriyyətinin bir ortaq cəhəti var. Xalqın ruhundan qopmayaraq, milli dəyərlərimizi qoruyaraq dünya musiqisinin yeniliklərini öyrənmək, qəbul etmək. Bu iki dəyər arasında balansı qorumağı, onların vəhdətindən yeni sənət nümunələri ortaya çıxarmağı bacaran şəxslər sözün əsl mənasında xoşbəxtdirlər. Həmişə çalışmışam ki, peşəkar müğənnilərlə işləyim. Mütləq olaraq hamısının düzdür, Allah tərəfindən istedad verilir. Amma istedad veriləndə mütləq olaraq təhsil də önəmlidir. Bugün konsertdə iştirak edən insanların, müğənnilərin hamısı təhsillidirlər. Demək olar ki, hamısı A-dan Z-yə qədər sənətkarlardır, hər öz janrında. Və mən çalışmışam ki, bütün müəllimlərimdən öyrəndiyim indiyə qədər mənim müəllimlərim olub, Allah rəhmət eləsin Süleyman Ələsgərov, Vasif Adgözəlov, Ramiz Mirişli və Respublikan Xalqçısı Ağa Cəbrayıl müəllim. Bugün də inşallah iştirak eləyəcək burada, tələbəsinin dəstəyə gələcək. Və mən də onlardan öyrəndiyimi çalışmışam ki, mənlə çalışan insanları nə qədər bacarıramsa o qədər də ötürüm. Mən sənətkar üçün hansısa bir işi bir qəpiksiz görərəm, sənəti olmayan 100 min versə də o işi görmərəm. Çünki onun üçün gördüyüm iş sonra bizim gələcəkdə olan bizim gənclərimizə böyük ziyan vurar. Biz həm imtahan veririk, yəni müəllimimizin qarşısında. Allah Taala canını sağ eləsin. Asif müəllim sənət öz yerində, yəni sənət başqa bir aləmdir, amma insan kimi o qədər gözəl insandır ki, yəni insan kimi gözəl insan olmasa, imanlı, vicdanlı, təqvalı, inanın Allaha bizim heç birimiz o yanda olmarıq. Yəni Allah Taala bu işimizə uğur gətirsin inşallah. Allah Taala xeyirli eləsin. Əziz olan Allah Taala o qədər belə sevinclə çıxaq ki, belə günümüzü xoş, ruzumuzu bol, dünyamızı dinc eləsin. Qardaş, səni təbrik edirəm. Başına dönərəm.
illər boyu hər sənətçinin, hər müğənninin repertuarına mütləqdir ki, bir gözəl nəğmə bəxş eləyib və mən Asif Kərimovu lap öncədən tanıyıram. Ras qrupunun tərkibində skripkasını, əslində kamançanı bilirəm bitirib. Amma hətta o qrupda belə onun belə dəsti xətti bilinirdi. Onun musiqiyə yanaşması həmişə fərqli olub. Tək mənim yox, mənə elə gəlir ki, onun 5 müğənnisi var. 5-inin də həyatında, son 5-lik mənəm də indi. 5-inin də həyatında Asif müəllimin, yəni səhnə həyatından söhbət gedir. Asif müəllimin çox böyük bir rolu var və mən sevinirəm ki, belə bir dəyərli, ümumiyyətlə belə bir sənətkarla işləyirəm. Yəni ki, bilirsiniz ki, bu gün də sənətə şükür Allaha böyük bir dəyər verilir və sənətkarın yanında olub. Ümumiyyətlə mən hər zaman, yəni Asif müəllimlə işləməmişdən də öncə, artıq 20 ildir bu səhnədəyəm. Öncədən də, yəni belə deyim də, sənətlə məşğul olmuşam deyə mən prodüser olaraq Asif müəllimi seçdim. Nəyə görə? Çünki düşündüm, onu yeni bir açıqlama verim sizə. Anam göndərdi Asif müəllimin yanına ki, dedi, Zərqədrin Zərgər bir əl Kəmalə, sənin sənətini sənətkar anlayar ancaq. Ona görə də sənə başqa prodüser lazım deyil. Sənə musiqili prodüser lazımdır. O da Asif Kərimovdur bugünkü gün. Bugünkü gün mənim üçün çox özəldir. Asif Kərimov bəlkə ilk yaradıcılıq gecəsidir. Elə bilirəm mənim ilk yaradıcılıq gecəmdir. Çox qəribə bir his keçirdirəm, çox həyəcanlıyam, çox sevincliyəm. Mən bilirəm ki, Asif də bax o həyəcanı keçirdir. Gecədən sübhədək mahnısı məni bağladı. Təsəvvür elə, görsən qismətə bax. Gecədən sübhədək mənim oldu sənət vizit kartım. Mən artıq getmək istəmədim. Siz inanırsınız? Mən gördüm ki, hamı axtarır. Burada lazımam. Magazin Plus Evoriya İnşaat Materialları dükanının xüsusi sponsorluğu, Saf Travel və Tural Avtoservis 023-ün sponsorluğu ilə reklamlardan sonra davam edəcək. Verilişin xüsusi sponsoru Evoriya İnşaat Tikinti Mağazalar Şəbəkəsi, verilişin sponsorları Tural Avtoservis 023 və Saf Travel.